mən yenə söhbət açım ilk baharın. Müslüm Magomayev haqqındakı verilişin ikinci hissəsi. Görkəmli musiqiçimiz haqqındakı miflər. Ona oxumağı kim qadağan elədi? Sovetlər Birliyində Müslüm Magomayevə cinayətçi açılır. Heç bir konsert proqramı ilə çıxış edə bilməz. Hansı mahnısının səslənməsinə icazə verilmədi? Nikita Xruşovun buna qəzəbi keçir. O mahnını qadağaya saldırır. İnanılmaz şöhrətli, milyonlarla pərəstişkarı olan əfsanəvi sənətkarın həyatına bizimlə sirdaş olur. Sirdaş, bugün gecə saat 12-də Xəzərdə.